16 Mart 2023-cü il tarixində Heydər Əliyev ili çərçivəsində Qəbələ rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Heydər Əliyev və Azərbaycançılıq məfkurəsi mövzusunda konferans keçirilmişdir. Tədbirdə Qəbələ rayon icra hakimiyyətinin rəhbərliyi, idarə təşkilatların rəhbər və əməkdaş heyəti, o cümlədən Qəbələ rayon ictimaiyyətinin nümayəndələri iştirak etmişdirlər. Öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib, daha sonra Ulu Öndər Heydər Əliyevin ruhu başda olmaqla bütün şəhidlərin ruhu bir dəqiqəlik sükutla yad olundu. Sonra Qəbələ rayon icra hakimiyyətinin başçısı Səbühi Abdullayev tədbiri açıq elan edərək Ulu Öndər Heydər Əliyevin həyat və yaradıcılığından bəhs edib. Səbühi Abdullayev Ulu Öndərin Qəbələnin inkişafında böyük tövhələrinin olduğunu vurğulayıb. Daha sonra söz Lənkəran Dövlət Universitetinin rektoru Natiq İbrahimova verilib və o, Ulu Öndər Heydər Əliyevin xidmətlərindən danışaraq, Ulu Öndərin çətin bir dövrdə hakimiyyətə gələrək xalqı birləşdirməsindən və əvəzsiz xidmətlərindən bəhs edib. Çıxış üçün söz Xalq qəzetinin müxbiri, əməkdar jurnalist İttifaq Mirzəbəyliyə verilib. İttifaq Mirzəbəyli Heydər Əliyev kimi dahi şəxsiyyəti yaxından gördüyünü və bu görüşdən qürur duyduğunu bildirib. Tədbirdə Alban Udi Xristiyan İcmasının sədri Robert Mobili çıxış edib. O, Ulu Öndər Heydər Əliyevin Azərbaycanda Udilərin rahat, firavan yaşaması üçün yaratdığı xidmətlərdən danışaraq, bugün də Heydər Əliyevin layiqli davamçısı İlham Əliyevin bu missiyanı uğurla davam etdirdiyini bildirib. Tədbirdə iştirak edən Şəki Zaqatala Regional İdarəsinin Qəbələ Təhsil Sektorunun müdiri Arifə Bayramova çıxış edib. Arifə Bayramova Heydər Əliyevin təhsilə göstərdiyi diqqəti xüsusi vurğulayıb və o çıxışında qeyd edib ki, məktəblilər Heydər Əliyev muzeyinə böyük maraq göstərir və məktəblilərdə Heydər Əliyev muzeyinə silsiləri ekskursiyalar təşkil olunur. Daha sonra Gənclərin İnkişaf və Karyera Mərkəzinin Qəbələ rayon nümayəndəliyinin direktoru Temur Alşanov çıxış edib. O, öz çıxışında Heydər Əliyevin 2 fevral Gənclər Günü elan etməsini xüsusi vurğulayıb və Heydər Əliyev mərkəzlərində yaradılmış Gənclərin İnkişaf və Karyera Mərkəzinə gənclərin böyük maraq göstərdiyini qeyd edib. Tədbir Qəbələ rayon icra hakimiyyətinin başçısı Səbuhi Abdullayevin çıxışı ilə başa çatıb. Sonda Səbuhi Abdullayev tədbir iştirakçılarına təşəkkür edərək onların hər birini qarşıdan gələn Novruz bayramı münasibəti ilə təbrik edib. Aydan Həmidqızı, Mehtab Basov, Qəbələ TV.